Moskvada Qeydarəviç Mədəniyyət Mərkəzində yazıcı dramaturq Ülviyə Heydərovanın Pələng monopiyesi oynanıldı. 19 ölkədən dramaturqların iştirak etdiyi 21-ci əsr ilk hadisə müstəqil beynəlxalq müasir dramaturgiya müsabiqəsində 300-dən çox əsər arasında məhz həmyerlimizin əsəri finala yüksəldi və səhnələşdirildi. İldən ilə müsabiqə üçün göndərilən əsərlərin sayı çoxalmaqdadır. 3-4-cü ildir ki, bu piyeslərin sayı 300-dən çoxdur. Azərbaycanda olan gənc dramaturqlar Ülviyə və İsmail İmanın finala düşməsi isə həm bizim üçün, həm də onlar üçün bir uğurdur. Çünki onların əsərləri canlıdır. Canlı qəhrəmanlarla hadisələr isə tamaşanın uğurla hazırlanmasına gətirib çıxarır. Bir sözlə, bu əsərlər müasir dildə parlaq və təbii şəkildə yazılıb. Əsər bir itin timsalında sadiklik və sevgini oxucuya və tamaşaçıya çatdırır. Əzab dolu həyat yolunun insana təsiri, gücsüz və zəif birinin pələngə çevrilməsi əsərin ana xəttini təşkil edir. Bir sözlə, monopiyesa yeni sahibi tərəfindən uzun illər yaşadığı evdən qovulan pələng adlı itdən bəhs edir. Əsər çox təsirlidir. İtdən bəhs edən bu əsər eyni zamanda güclü və incədir. Əslində isə bu, itə ithaf olunmayıb. Əsas qəhrəman it olsa da, əsər sevgi və sədaqətdən bəhs edir. Əsas qəhrəmanlardan sahibləri imtina edirlər və o balaca zəif it balasından güclü və sadiq pələngə çevrilir. Pələngə isə finalda çətin yolu keçirək tənhalığa və gücə sahib olduqdan sonra çevrilir. Pələng rolunu ifa edən Rusiya Federasiyasının əməkdar artisti İrina Maksimkina isə əsəri tamaşaçıya təmiz və saf şəkildə çatdırmaq istədiyinin səbəbini Real televiziyasına açıqladı. Çox zərif əsərdir, ona görə də onu tamaşaçıya təmiz şəkildə çatdırmaq istəyirsən. Burada itin cingiltili təmizliyi və nitq keyfiyyəti var. Bu elə keyfiyyətlərdir ki, müasir zamanda insanda belə şeylərə nadir hallarda rast gəlinər. Ülviyə Heydərova dramaturgiyada gənc olmasına baxmayaraq, düşüncəli şəkildə çox vacib bir məsələyə toxunub. Çox səsli, sədaqət və sevgi. Qeyd edək ki, Pələng monopiyesi 2018-ci ildə Azərbaycan Teatr Xadimləri İttifaqının nəzdində xalq artisti Ramiz Fətəliyevin rəhbərlik etdiyi dramaturgiya laboratoriyasında qeydə alınıb. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.